Vətən müharibəsində iştirak etmək üçün səfərbərlik üzrə həqiqi hərbi xidmətə çağırılmış və artıq ehtiyata buraxılmış bəzi vətəndaşların hərbi geyim formasını daşıma hüququna malik olmadığı halda ölkə ərazisində həmin geyim formasından istifadə etməsi halları müşahidə olunur. Bu barədə Müdafiə Nazirliyinin yaydığı açıqlamada məlumat verilib. Qeyd olunub ki, bu isə müvafiq qanunvericiliklə zidd olmaqla yanaşı, müzəffər Azərbaycan ordusunun imicinə də xələl gətirir. Ekspertlərin sözlərinə görə, hərbi forma xüsusi geyimdir. Onlardan da ancaq daşıma hüququna malik olan şəxslər istifadə edə bilər. Digər hallarda isə bu durum qanuna ziddidir. Hərbi formanın geyinməsi ilə əlaqədar təxiris olunanda əmirdə qeyd olunur. Hərbi forma daşıma hüququna malikdir ya yox. Hal-hazırda mən anlayıram ki, bizim gənclər müharibədə iştirak edilib təxirə salınıblar, qazi olublar. Ancaq ki hərbi geyim formasına əgər daşıma hüququna malikdə olmasa və əmirdə bu qeyd olunmubsa, deməli hərbi formanın geyinməsi qanunsuz hesab olunur. Ekspert qeyd edib ki, bir sıra hallarda hərbi geyim formasının kobud şəkildə pozulması durumuna da rast gəlinir. Çox vaxtı bizim hörmətli Ə, qazilərimiz, bizim hörmətli ə, təxris olunan ordudan əskərlərimiz ə, görür ki, hərbi formanın tələblərinə uyğun yox. Baş açıq, bəzən formanın altında mülki geyim və yaxud köynək, ə, və yaxud mülki ayaqqabı, yəni bu formada əmimiyyətlə hərbi geyim formalarını ə, daşıma və geyinmə qaydalarını kobuca pozaraq Mən də yerdim ki, qoyuncu məsendlər məndən müəyyən bir şəkildə həmen geyimə hörmətsizlik kimi, eee, nə tərdələr e, qəbul etmək olar. Bəs nəyə görə verilən hərbi forma geri təhfil alınmır? Sualına cavab verən ehtiyatlı olan polkovnik vurğulayıb ki, onların istismar müddəti başa çatdığına görə həmin geyim geri alınmır. Qeyd edək ki, Azərbaycan Respublikasının inzibati xətalar məcəlləsinin 534-cü maddəsinə əsasən hərbi və xüsusi geyim formalarını qanunsuz olaraq Daşımağa görə, inzibati xətanın obyekti olmuş hərbi və xüsusi geyim forması müsadirə edilməklə 300 manattan 500 manatadək məbləğdə cərim edilir. Bu səbəbdən Müdafiə Nazirliyi bütün vətəndaşlarımızı hərbi formaya hörmətlə yanaşmağa çağırır.